deyirlər, neft qalxanda benzin də qaldırırsınız, neft düşəndə benzin də düşməlidir. Bu neft məhsulu kimi, yəni onun qiyməti ilə benzinin və yaxud da ki, digər əmtəə malları qiymətlərinin necə bir-birinə bağlı var və yaxud da ki, necə tənzimlənir bunlar? Yox, birinci budur ki, Azərbaycanda dünya yanacağın qiyməti heç bir dünya qiyməti, neftin dünya qiyməti heç bir bağlılığı yoxdur. Yanacağın qiyməti heç bir dünya qiyməti, neftin dünya qiyməti heç bir bağlılığı yoxdur. Yanacağın qiyməti heç bir dünya qiyməti, neftin dünya qiyməti heç bir bağlılığı yoxdur. Və bizdə neftin qiyməti tarif komitəsi və ümumi Azərbaycan iqtisadiyyatının fonunda və qiymətlər, orta qiymətlər fonunda bunu həll edib qoyur. Və dediyim kimi bu hələ mən tarixində birinci dən, mən 26 ildir neftçi, birinci dən görürüm ki, daxili bazarda biraz oldu, o da bir-iki ay oldu ki, daxili bazarımızda qiymət xarici bazardan biraz baha oldu. Sən nə üçün bələnçinə səslən danışsan? İndi halada da bizdə 40 sent. 40 sentdir bu dəqiqə. Amerikadan da ucuzdur benzin. Əşi, o qədər qəliz danışırsan ki, bilmək olmur ki, nedir sən? Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam, amma sənin dediyini anlamıram. Bu bir savadlar haradan başa düşür? Amma yenə deyirəm ki, biz neftin bazar qiymətinin daxili qiymətlər bizə tamam fərqlidir. Və əsasən subsidiya olunur. Dayı sən kimadır, üzülür reymi, onu nə sıxılır reymi, böz dayı de, sən de iki kəlmə söz deyirsən, sonra soxub yedirsən, sağ ol, böz sürünə.